Əziz uşaqlar, mən Günel Məmmədova. Bugün yapaq testindən test 27, səhifə 57-ni işləyəcəyik. Demək, birinci tapşırıqla başlayırıq. Yuxarıdakı toplama əməlinin nəticəsi aşağıdakılardan hansılardır? Gəlin yazaq. Birinci, onluğum 1-dir. Təkliyim 3-dür, yəni 13 üstə gəl. Onluğum 2-dir, təkliyim 3-dür. Üstə gəl. Onluğum 3-dür, təkliyim 4-dür. Gəlin toplayaq. Baxın, 3 üzərinə 3 gələndə 6, 6 üzərinə 4 gələndə 10. 0 yazıram, 1 yadda. 1-in üzərinə 2 gələndə 3, 3-ün üzərinə 3 gələndə 6, 1 də yadda 7. Yəni 70. Baxıram variantlardan C bəndi doğru cavabdır. İkinci testə baxıram. Toplama əməlinin nəticəsi aşağıdakı modellərdən hansına doğru verilmişdir? 36 üstə gəl 17. 36 dedim, 37 yazdım. 36 üstə gəl 17. 6 üzərinə 7 gəlində 13, 1 yadda. 3 üzərinə 1 gəlində 4, 1 də yadda 5. 53. Baxıram. Onluğumda 50, yəni 5, 2, 4, 5 B bəndində və C bəndində uyğundur. Və təkliyimdə 3 B bəndi uyğun gəlir. Üçüncü tapşırığa baxıram. Yuxarıdakı şərtdə ulduz ilə göstərilən ədəd neçədir? Baxıram. 26 üstə gəl 22. Birinci bu 6 bucaq 2, 3, 4, 5, 6, 7, 8 bucaqlının cavabını tapın. 26 üstə gəl 22, 6 üzərinə 2 gəlində 8, 2 üzərinə 2 gəlində 4, 48. Demək 48-in də üzərinə gəlirəm 37-ni. 8-in üzərinə 7 gəlində 15, 1 yadda, 4-ün üzərinə 3 gəlində 7, 1 də yadda 8, 85. Yəni ulduz 85-ə bərabərdir, o da A bəndində verilib. Sonra keçirik 4-cü tapşırığa. Demək, modelə verilmiş əməl hansı ədəd oxunda düzgün verilib? Gəlin baxaq. 30, artıq yəni bunları oxuya bilirik. 35, üstə gəl 25, üstə gəl 15. İndi 3 dənə, bax təkliyində 3 dənə 5 var. 3 dənə 5-in 15. 1 yazıram, 5 yazıram, 1 yadda. 3-ün üzərinə 2 gəlinə 5, üzərinə 1 gəlinə 6, 1 də yadda 7. 75. Yəni, indi, baxın, biz həm 35-i, həm 25-i, həm də 75-i tapmalıyıq. Baxıram. Demək, burada 5-dirsə, 5, 6, 7, 8, 9. Bir dəqiqə baxaq. Demək, bu ədədlər 5-dən başlayır, amma demək, neçə-neçə artır? Baxın, 100 buradadırsa, 95, 85, 80, 75, 75-də olmalıdır. Gəlin bir də sayaq. Baxın, C bəndinə baxsaq, 100-dən geri sayıram. 95, 90, 85, 80, 75 olmadı. Sonra, demək, B bəndinə baxım. 100, 95, 90, 85, 70, 75. Elə B bəndi uyğun gəlir. Baxın, yəni geri saysaq, 100-dən bu tərəfə geri saysaq, cavabım daha dəqiq alınar. Gəlin lap başdan. Bax, 5, 10, 15, 20, 25, 30, 35. Birinci nöqtə 35-də dayanıb. Sonra üstünə gəliblər 25, yəni 35-in üstünə 25, yəni 25 vahidi artırıblar. Sonra da 15 vahidi artırıblar və cavab 75 alınıb. Cavabım B bəndi oldu. 5-ci tapşırığa baxırıq. Uşaqlar, məndə burada PDF-in üstündə yazmaq olmadığı üçün, yəni mənə biraz çətinlik yaradır başa salmaq, amma ki, ümid edirəm ki, yəni başa düşdünüz. 5. Hansı rəngli dairələrdəki ədədlərin cəmi 43-dür? Baxaq. Mavinin üzərinə qırmızı gəlsəm, mavi 31-dir, 32 eləyəcək. Neçə? 3, 63, amma mənə 43 lazım. Demək, A bəndə deyil. Sarı 21, üstə gəl 19. Demək, 9-un üzərinə 1 gəlində 10, 2-un üzərinə 1 gəlində 3, 1 də ya da 4. 40 elədi, bu da deyil. C bəndinə baxıram. Yaşılın üzərinə, yəni 25-in üzərinə gəlirik. Narıncını, yəni 18-i. 5-in üzərinə 8 gəlində 13, 1 yadda, 2-in üzərinə 1 gəlində 3, 1 də ya da 4, 43. Deməli, C bəndi doğru cavabdır. 6-cı testə baxırıq.
Aşağıdakı əməllərin hansında səhv var? Baxaq. 64 üstə gəl 18. Demək eləyir 12. 1 yadda 6 üzərinə 1 gələn 7, 1 də yadda 8. 82. A düzdür. Sonra B-yə baxıram. 47 üstə gəl 34. 7 üzərinə 4 gələndə 1, 1 yadda 4 üzərinə 3 gələn 7, 1 də yadda 8. 81. Doğrudur. Sonuncuya baxıram. 39 üstə gəl 27. 9 üzərinə 7 gələndə 16, 1 yadda 3 üzərinə 2 gələndə 5, 1 də yadda 6. Yəni burada 56 yazıblar, amma 1 yaddanı hesablamayıblar. Ona görə də C variantı doğru cavabdır. Keçirik 58-ci səhifəyə. 58-i tapaq. 58 burada. 7-ci tapışırıq. Rəqəmləri müxtəlif olan ən kiçik 2 rəqəmli ədədin 2 qatının neçə olar? Rəqəmləri müxtəlif olan ən kiçik 2 rəqəmli tək ədədin. Rəqəmləri müxtəlif olan ən kiçik 2 rəqəmli ədədim uşaqlar. Baxın, ən kiçik rəqəmləri müxtəlif olan ən kiçik 2 rəqəmli ədədim tək ədədim. 11 deyil, çünki 11-də 2 dənə 1 var, 13-dür. 13-ün 2 qatı, yəni 13-ü vuraq 2, yəni 13 üzərinə 2 gələk. 13 üzərinə 13 gələk. Ya 13-ü 2-yə vuraq ya da 13 üzərinə 13 gələk. O da eləyəcək 26. B variantında düzgün verilib. 8-ci tapışırıq. Səhər 25 dəqiqə yatmamışdan əvvəl isə 45 dəqiqə kitab oxudum. Asil bugün neçə dəqiqə kitab oxuyub? Yəni 25-in üzərinə gələcəyik 45-ə. 5 yazacaq, 0 yazacaq 1 yadda, 4 üzərinə 2 gələndə 6, 1 də yadda 7. 70 eləyəcək, o da B bəndində olacaq. 9-cu tapşırığa baxıram. 3 ulduz üstə gəl, baxın, 3 ulduz üstə gəl, paxlava 6, bərabərdir 73. 73. İndi uşaqlar, baxın, mən 6-nın üzərinə neçə gəlim ki, 13 eləsin? Demək, 6-nın üzərinə, yəni 13-dən 6 çıxsam, eləyəcək 7. Doğrumu hesablayıram. Bir dəqiqə. 13-dən demək çıxsam 6-sını, ondan 6-ı 7. Düz hesablamışam. Demək, biz burada ulduzun yerinə 7 yazmalıyıq. 7. Sonra, baxın, 7-nin üzərinə 6 gəldim. 13, 1 yadda. 3-ün üzərinə mən neçə gəlim ki? 3-ün üzərinə 3 gəlim ki, 6, 1 də ya da 7 olsun. Demək, paxlavanın yerinə də 3 olmalıdır. İndi məndən nə istəyir? Hə, hələ ki, bunları tapdım. Ulduz 7, paxlava 3. İndi aşağıda 5 bucaqlı, neçə bucaqlıdır? Yəni, bu figur 5, üstə gəl 2, ox. Aha, bərabərdir 51. 5-in üzərinə neçə gəlim ki, 11 alınsın? Əlbəttə 6 gəlim ki, 11 alınsın. Demək, bu işarəm oldu 6. Sonra 2-nin üzərinə neçə gəlim ki? 2-nin üzərinə 2 gələrəm 4, 1 də yadda 5 yazıram. Demək, bu işarə də demək 2-dir. İndi aşağıda paxlava. Paxlavamız neçədir? Paxlavamız 3. Ulduzumuz neçədir? Ulduz 7. Yəni 37 üstə gəl 26. Bu ədədi toplamalıyıq. Bu ifadəni toplamalıyam. 7-nin üzərinə 6 gələndə eləyir 13, 1 yadda. Sonra 3-ün üzərinə 2 gələndə 5, 1 də yadda 6. Cavabım 63 edir. O da C bəndində verilmişdir. Sonra gəlirik 10-cu tapşırığa. Artıq burada səhifəm doldu. Səhifəni təmizləyim. Yəni baxmaq istəsəz videonun əvvəlinə yığaraq yaza bilərsiniz. 10-cu tapşırıq. 10, 25, 8. Hansı çiçəyin dəyəri 81 olaraq hesablanar? Hansı çiçəyin dəyəri? Baxın, biz hamısını yəni toplamalıyıq. Yəni, 4 dənə onu toplasam, birinci çiçəyə baxıram, A-ya baxıram. 4 dənə onu toplasam, yəni dairə onda axı, 4 dənə onu toplayanda 40. 40-ın üzərində 25 gələcəm, eləyəcək. Demək, 5... 65. 65-in üzərinə də 2 dənə 8, yəni 16 gəlsəm, demək eləyəcək 5-in üzərinə 6 gəlinə 1, 1 yadda, 6-in üzərinə 1 gəlinə 7, 1 yadda 8. Elə A bəndi doğru cavabımızdır. A. Keçirik
11-ci tapşırığa. 11 və 12-ci sualları yüzlük kvadrata əsasən hesablayın. 11-ci tapşırıqda aşağıdakı müqayisələrdən hansı doğru deyil? Gəlin bu ədədləri tapaq. Baxın, F bərabərdir yazıram. Sayaq, 1-dən sonra 2, 3, 4, 5. Demə F bərabərdir 5. 2, 3, 4, 5. Bəli. Sonra 6, 7, 8. Demək 8-in altında, 8-in altında nə yaranır? 18 dayanır. A bərabərdir 18. Sonra D bəndinə baxıram. Baxın, 1-dən sonra 2 gəlirsə, onun altında 12 dayanır. 12. Sonra B bəndini tapım. 12-dən sonra 13, 13-ün altında 23. Sonra C bəndinə baxım. 1, 2, 1, 11, 21, 31, 41. C oldu 41. 41-dən sonra da sayıb Y bəndini taparam. 41, 42, 43, 44, 45. Oldu 45. Yəni siz də yüzlü kvadratı istəsəniz dəftərinizi çəkib ədədləri tapa bilərsiniz. İndi D-nin üzərinə, yəni 12-nin üzərinə Y gəliblər. 12-nin üzərinə gəliblər 45, alıblar 7, 57. 57 kiçik deyil, böyükdür. Demək A bəndi yanlış cavabdır. Sonra 12-ci testə də baxıram. Hansı əməlin nəticəsi C simvoluna bərabərdir? Yəni məsələn D-nin üstünə D neçədir? 12. Üstünə B gəliblər 23. 2-nin üzərinə 3 gələndə 5. 1-in üzərinə 2 gələndə 3. 35. Bizdə amma C neçədir? 41. Biz 41 almalıyıq. A-nın üstünə, yəni 18-in üzərinə B gəliblər. B 23-dür. 8-in üzərinə 3 gələndə 1. 1 yadda. 2-in üzərinə 1 gələndə 3. 1 də yadda 4. 41. Elə B bəndi doğru cavabdır. Uşaqlar, bu səhifəlik bu qədər. Növbəti səhifələrdə görüşərik. Hələlik.